Mən Xüdiyə Nazim, yenə Azərbaycan Partiyasının üzvüyəm. İkinci qrup 50-dən. Bakı şəhər Yasamal rayon İsmail Tutqaşınlı mənzil 57 ünvanında qeydiyyətdəyəm. Deməli, 2017-ci ildə bizə məlumat çatdı ki, sizin ünvan sökülür. Biz də çox şad olduq ki, ölkə başçısının diqqət nəticəsində pilot layihə əsasında bu ünvan sökülür. Bizə yeni ünvanla təmin edəcəklər. 2017-ci ildə mən, hətta 2005-ci ildə mən birinci xanım Mehriban Əliyevə müraciət edirəm, çünki bizim yaşadığımız bu ünvan çox azınacaqlı vəziyyətdədir. Yəni, hal-hazırda məndə bu vadə məktubumuz var, bu növə məktubdur. Məktubda deməli qeyd olunmuşdur. O da Yasamal rayon icra hakimiyyətinə, hörmətli xanım Yasamal rayon icra hakimiyyətinə göndərmişdir ki, bunlara ev kömək edirsiniz. Onlar da bizə bildi ki, bizim mənzil ehtiyatımız yoxdur, ancaq bir əlazımız qalır ki, həmin ünvanın sökülməyini. Deməli, 2017-ci ilin fevral ayında həmin ünvanın sökülməyi zamanı mən yenə Azərbaycanın birinci xanımı, birinci vice-prezident Mehriban xanıma müraciət elədim. Mehriban xanımla Yasamal rayon icra hakimiyyətində məktub gəldi. İcra hakimiyyətinin köməkçisi Səməd İslamov mənə bildirdi ki, həmin ünvanda sökündü getmir, sökündü zamanı sizi nəzərə alacaq. Çox təəssüf elə qeyd etmək istəyirəm ki, Səməd İslamov Yasamal M şirkətinin Elnur adlı bir işçi ilə hansı formada əlaqə quraraq məni ev ünvanımı 2017-ci ilin avqust ayında söküldü dağıldı. Mənə bildirdilər ki, sən biraz gözlə, sənə bir otaqlı ev, iki otaqlı evdən təmin edəcək. Ön gözlədim, artıq bir 6-7 ay keçdi. Aprel ayında mən gəldim Yasamal M şirkətinin rəhbərliyi Elnur müəllimə bildirdim ki, siz mənə söz vermişsiniz, həftələrlə bizim danışıqlarımız olub, demişsiniz ki, bu həftə gələn həftə xahiş edilə mənə evlə təmin edəsiniz, sözünü kömək edəsiniz, sizin telefon danışlarınızı. O mənə bildirir ki, həmin ünvanda ev verilmir, pul verilir, pul da sizə düşmür. Mən bu barədə Azərbaycan Prezidenti Administrasiyası Əli Məllimin qəbulunda oldum, Əli Məllimə bildirdim ki, mənim həmin ünvanda 2015-ci ildə May ayında ümumi liderin doğum günündə qız nəvəm dünyaya gəlib, qız nəvəm cənab prezidentin İlham Əliyevin anasının adı Zərfə xanımın adını əvəlləşdirmək üçün öz nəvəmə Zərfə xanımın adını qoymuşam. Və eyni zamanda 2017-ci il oktyabr ayında mənim oğlum hərbi xidmətdədir. Məni onun andisimin mərasimi, nəinki andisimin mərasimi, hətta bugünə qədər onun yanına getməyə mənim imkanım olmayıb, 2-ci qrup 50 olduğuma görə aldığım pensiya ancaq dərman pulu düzdən ailə dolanışına çatdıra bilirəm. Deməli, həmin bu Elnur, Yasamal M şirkətinin rəhbəri Elnur, belə deyək, məni aldadaraq, mənə bu günə qədər aldadır. Mən 2018-ci ilin may ayının 2-sində Prezident Administrasiyası Əli Məllimin qəbulunda oldum. Əli Məllim Prezident aparatında kimlərlənsə danışdı, birbaşa göstəriş verir ki, sizin işinizdə Başnazirin mavini təzə təyin edilmiş Şazbala Abı Talibov qəbul edəcək və birbaşa onun səlahiyyətinə aiddir. May ayının 5-4 günü Şazbala müəllim qəbul edir, yəni birinci iş günü olduğuna görə özü qəbul edir. O hətta bildi ki, mənim ümumi liderin doğum gündə dünyaya gələn cənab prezidentin adını daşıyan Zərfə xanımı adlı bir uşağı, 3 yaşlı uşaq küçədə qalıb. Yəni, bizim evimizi sökərək, dağılara bizim evimiz biz küçədə qalmışıq. Və mənə o kömək məqsədi ilə birbaşa Yasamal rayon icra hakimiyyətini Əziz müəllimin üstünə məktubu göndərdi və bildirdi ki, bunları 50 kvadrat evlə təmin edilsin və eyni zamanda Yasamal M şirkətinin arxasında kim durubsa xahiş edir, onun haqqında tədbir görsün. Çox təəssüf olaraq, həmin məktub gəldi Yasamal icra hakimiyyətinə, nə qədər biz çalışsaq da Əziz müəllimin qəbuluna düşə bilmədik. Əziz müəllimin qəbuluna düşə bilmədik. Məktubu hansı ki, Əziz müəllim həll elədiyi bir halda məktubu başqa ünvana göndərildi, yəni Mənzil Kommunal İdarəsinə göndərildi. Mənzil Kommunal İdarəsinə getdikdə bizə güldürdülər ki, bu məktubun cavabı birbaşa icra hakimiyyətində həll olunduğu vaxtı Mənzil Kommunal İdarəsi sizə heç bir köməkliyə bilməz. Yalandan sadəcə başlarından getmək üçün bu məsələni göndəriblər. Mən bilmək istəyirəm ki, bu Yasamal M şirkəti, bizim ünvanımız üçün Yasamal M şirkəti arxasında kim durub? Bundan başqa demək olar ki, mən Azbala müəllim mənə bildirdi ki,
siz gedin həmin Yasamal M şirkətinə bildirin ki, sizin ünvanınız hal-hazırda sökülməsin, ged öz ünvanına yığın. Mən mayənin 5-də gəldim öz ünvanıma yığanda həmin Yasamal M şirkətinin rəhbəri Elnur müəllim və eyni zamanda onun deməli öz bacısı oğlu, qayın oğlu belə deyək də əsl o şovinist siyasətini irəli sürərək öz ailə tərkiblərini yığaraq bizə hücum elədilər, bizi qovladılar, evimizi traktınıza verib dağıtdılar və eyni zamanda bizim çəkilişimiz var. Gör çəkir bunu. Qardaş, qazbala mənimlə öz köşməsin. Əgər özünüz bir həmdir. Mən həmin vaxtı 102 xidmətinə müraciət elədim, 102 xidmətinə gəldim və bildirilər ki, sizin məsələniz mübahisəli məsələ olduğuna görə məhkəməyə müraciət edə bilərsiniz. Yəni, bu Yasamal M şirkəti belə deyək də, bu kimə arxayınsa, bunun arxasında kim durubsa, bununla biz açığı sözün əsl mənasında bacara bilmirik. Mənim yeganə bir ümidim ölkə başçısı Prezident İlham Əliyev cənablarına, birinci vitse Prezident Mehriban xanımadır ki, yenə deyirəm, ən azından heç olmasa bu 3 yaşlı uşağa hörmət əlaməti olaraq bizim xahiş edilir, bizim dağıdılmış ünvanlarımızın əvəzində bizə evlə təmin edəsiniz. Yəni, biz bilirik ki, ölkə başçısı, İlham Əliyev cənabları, Mehriban xanım, bunlar humanist adamdırlar. Çünki bunlar hətta Gəncədə bir uşağın küçəyinin getdiyi vaxtı, onun ad gününü, bunlar şəxsən hansı formada qeyd elədiyi göz qabağındadır. Bundan əlavə belə ki, qeyd edilmir ki, prezident seçkilərində adi bir uşaq ölkə başçısının prezident seçkilərində və onların qonağı olduğu halda o gəlmədiyini görüb işıqlandırıldığı halda prezident onu özü qəbullədi və o uşağı diqqətdə saxladı. Mən də xahiş eləmək istəyirəm ki, bir əskər atası kimi, əgər mənim oğlum bu günləri İnsali hərbi hissədə xidmət edirsə, mən onun yanına andısının arasında gedə bilmirəmsə, getmək imkanım yoxdursa, mən necə ola bilər ki, küçələrdə qalam? Mən xahiş edirəm bu barədə, yenə deyirəm, ölkə başçısına, Mehriban xanıma sizə müraciət edirəm ki, bizə köməkli edəsiniz, bizi evlə, öz sökülən evinizin əvəzinə, sizə evlə təmin olunmağına köməkli edəsiniz.